Kardeşim. Kardeş adım Zaur'du. Azerbaycanlıyım. Anadolu olmuşum Bakı şəhərində. Deməli, problem bizdə problem yəni tək məndə deyil, bütün Azərbaycan xalqındadır ki, anam ikinci qrup əlildir, gezə bilmir. Atam ikinci qrup əlildir. Özüm xəstə. Gedirəm poliklinikaya insulin almağa, deməli, deyirlər iynək boğa yoxdur. Dərmanı verir, deyir iynəni get öz cibindən al ginan. Pensiyaya dolanan adamıq. Adi ayda bir anamın pensiyası ancaq onun pampersinə gedir. Qalır ki, atamın pensiyası o ilə da vay atıd. Borcla çıxırıq, o bir sayı pensiyalı verir borcumuzu. Tezdən girir borca. Belə bu əlinin başına, əlinin başına, əlinin başına, əlinin başına qoya-qoya ay süründürürük də. Yəni deməyim nədir ki, getdim iş axtarmağa kola zavoduna, mənə dedilər yaşın keçib, 44 yaşın var, maşın sürməyə olmaz sənə dayı. İş yəni Azərbaycanda deyirlər yoxdur. Yəni mən başa düşürəm, mənim üçün cəhənnəm olsun. Heç vecimə də deyir. Çəki cəmaat heç olmasa özlərinə çörək pulu çıxarda bilsin. Qaldı dayı nə deyim? Baxıram da dolanır cəmaat. Yəni hələ bu gün bizə şükür ki havanı hələ şok qoymayıblar havaya. Yəni gözü açıb yummağa şok qoymayıblar. Gözümüzü açıb yuma bilirik hələ pulsuz. Nə bilim, daha nə deyim? Heç olmasa sağ olsunlar valla. Heç olmasa girib hərdən bir dükanda ətə-zada baxmağa pul istəmirlər. Onlara baxırıq pulsuz ətə-zada. Nə deyim? Baxın. Allah can sağlığı versin sizə.